Ərəstun bəy, ürücüsəm Ərəstun bəy zəng gəliyibdi. Yəqin çox vacib deyəcəkləri var. Ərəstun bəy, buyurun, efirdəsiz. Salam İlham bəy, təşəkkür edirəm. Aleyküm salam. Mən həmişə növbədən kənar belə deyək də müdaxilə edirəm. Elə də olmalı. Ona görə yenə həddəsdən üzr istəyirəm. Bu da vərdişdir. Neyniyim? Mən də bir deyir hər gözəlin bir əyibi. Yox, vərdiş deyir, o zərurətdir. Zərurətdir, lazımdır. Buyurun. Biri növbədən kənar müdaxilə eləməkdir, biri də eyibsizliyim. Allah köməyiniz olsun. Salamlayıram. İlk növbədə bütün izləyiciləri, studiyada olan Rəhim bəyi, səhv eləmirəmsə. Valide anadır, Sevinç xanımdır, Aygün xanımdır, Vagif bəydir, Ruslan bəydir. Vagif bəyi, Ruslan bəyi, bəli. Mən dünən çıxış elədim və təşəkkür edirəm o çıxışı ayrıca qoymuşsunuz, yerləşdirmişsiniz YouTube kanalına və özüm də çox reaksiyalar almışam. Amma dünən bir məqamı qeyd eləməyi unutdum. İcazəniz də onu deyim. Buyurun, buyurun. Demək, biz bunu bu il dönümlə bağlıdır. Yəni ki, bu cinayətin, bu qətliamın, bu əsrin cinayətinin 5 ili tamam oldu. Bəli, qətla idi, bəli. Və bu cinayətə, bəli, və bu cinayətə biz buna hüquqi baxımdan deyək və yaxud rəsmi baxımdan deyək, start verilməsi kimi 3 may 17-ci il tarixi götürürük. Həmin o bədnam cinayət işinin açılması barədə verilmiş, imzalanmış həmin o bədnam qərarı. Bəli. Bunun ardınca 7 may 17-ci il tarixdə 4 qurumun Müdafiə Nazirliyinin, Baş Prokurorluğun, Daxili İşlər Nazirliyinin və Dövlət Təhlükəsizlik Xidmətinin birgə bəyanatı olub. Bu barədə danışmışıq. Və biz dəfələrlə danışmışıq ki, bu bəyanatın demək bir siyasi təşkilatçısı olmalıydı da. Bu 4 qurum öz başından durub belə bəyanat verə bilməzdi. Mən təklif edirəm ki, biz müzakirələrimizə bir bəndə lazımdır. Bax, həmin bu cinayətin müsat almasına, onun ictimai rəydə çaşqınlıq yaratmasına, onun cinayətlərin daha böyük miqyasda həyata keçirilməsinə, onun dövlət səviyyəsində əsaslandırılmasına görə biz bu bəyanatı imzalamış 4 qurumun rəhbərindən davamlı şəkildə izahat tələb edirik. Əgər onlar hakimiyyətdən, siyasi hakimiyyətdən bu bəyanatın imzalanmasına təşəbbüsü kimdən gəldiyini demək istəmirlərsə, adını açıqlamaq istəmirlərsə, onda bütün məsuliyyət bunların üzərində qalır. Dörd şəxsin üzərində qalır. Super. Ona görə ki, burada bir kollektiv məsuliyyət var, yəni dövlətə hakimiyyətin məsuliyyəti. Dünən dediyim kimi, bir daha təkrar edirəm. Bu cinayət hakimiyyətin, dövlətin xalqa qarşı törətmiş olduğu cinayətdir. Amma hüquqda, siz bunu məndən çox yaxşı bilirsiniz, bir fərdi məsuliyyət var. Yəni. Fərdi məsuliyyət isə bu cinayətin təşkilatçısı kimi, onun ruhlandırıcısı kimi və onun iştirakçısı kimi iştirak etmiş hər şəxsin fərdi məsuliyyəti deməkdir. Və burada biz ən yüksək dövlət rəsmiləri kimi bu 4 qurumun rəhbərini görürük. Yəni, ondan yuxarı, nə Ramiz Mehdi bir dəfə bu barədə danışmayıb, bu 4 qurumu birləşdirə biləcək şəxslər isə bu dairə qədər də böyük deyil. Yəni, burada ya İlham Əliyevdir, ya Mehriban Əliyevadır, ya Ramiz Mehdiyevdir, uzaqbaşı Fuad Ələsgərovdur. İndi o 4 nəfər zəhmət çəksin, onları bu bəyanatı verməyə təhrik etmiş, bu artıq təhrikçilikdir, çünki bu cinayətdən söhbət gedir, bəyanatdan yox. Bəli. Şəxsin adını çəksin, ya o 4 nəfərdən birinin adını çəksin, ya da biz bu gündən başlayaraq davamlı şəkildə bu 4 şəxsin, onlardan 3-ü artıq vəzifələrində deyil, yalnız Zakir Həsənov vəzifəsindədir. Zakir Həsənov təəssüf ki, ağır xəstədir, laldır, kardır, kordur, o danışmayacaqdır. Amma qalanları zəhmət çəksin cəmiyyətə bu və ya digər şəkildə açıqlama versin ki, onlar bu bəyanatı kimin təkidi və yaxud kimin təklifi ilə imzalayıb ki, son nəticədə Azərbaycan xalqına qarşı belə bir ağır cinayət törədilibdir. Susduqca məsuliyyət onların üzərində qalır. Və
Ben belə düşünürəm. Bunu təklif eləmək istəyirəm. Super. Ki, biz bu istiqamətdə də işimizi quraq. Dəqiq. Bəli, əla. Çox dəqiq və belə kəsəri ola biləcək bir təklif oldu. Təşəkkür edirəm Rəsul bəy. Mən təşəkkür edirəm. Bir daha üzr istəyirəm. Estağfurullah. Sizə səmərəli müzakirə arzulayıram. Hə, təşəkkür edirik. Biz də elə səmərəli müzakirənin əslində əsasını elə belə deyim ki, Rəsul bəy özü qoydu. Çox dəyərli bir belə təklif oldu bu. Əslində bu indiyə qədər olmalı idi, amma İndi demək olar ki, konkretləşdi, həmin 4 qurumun 4-ünün də indiki rəhbərliyinə də ünvanlamaq olar. Yəni, o qurumların özünün Dövlət Təhlükəsizlik Xidmətinə, Müdafiə Nazirliyinə, Baş Prokurorluğa, Daxili İşlər Nazirliyinə bu müraciəti həqiqətən ünvanlamaq lazımdır ki, necə oldu, nədən qaynaqlandı, nəyə əsasən siz bu bəyanatı verdiniz? Nəyə əsasən? Nə, hansı əlinizdə hansı sübutlar var idi, hansı dəlillər var idi, hansı rəsmi əsaslar var idi ki, bu bəyanatı vermişsiniz? Bəli, dirəşib onun da cavabını almaq lazımdır. Susacaqlarsa, bəli, deməli, Ərəstun bəy deyək, amma bunda susmağa yer qalmayacaqdır. Çox belə ciddi bir təklif oldu, çox səmərəli bir təklif oldu. Rəhim bəy də yəqin ki, bunu indi bilmirəm. Rəhim bəy, bunda qısa bu Ərəstun bəyin dediklərinə bir fikir bildirin, sonra Sevinç xanım yəqin qonaqlara söz verəcək. Qardaş, başqa dönmə, elə mən başlayanda 4 nəfərdən danışdım da. İndi sadəcə o çox dəyərli bizim hörmətli Ərəstun bəy onu formalaşdırdı. Mən deyici, bunlar ya ona onlara gətirib veribdilər ki, bu 4 nəfərə bunu oxuyun. O da bunlar axı nəyəsə əsaslanıb onu oxumalıydılar. Ki, heç olmasa cinayətin bir şeyin üçün ortada olmalıydı ki, bunlar buna vətən çox doğrudur. Mən ondan tamamilə şərikəm və elə mən başlayanda onlardan danışdım. Bu 4 nəfər nəyə əsasən oxuyubdur onu?